Biz Mingəçevir bazarındakı qiymətləri sizə göstəririk. Siz də rəydə öz şəhərlərinizdəki bildiyiniz qiymətləri yazırsınız. Onun qiyməti neçə idi? 4 manat, 4 manat. Göyərti 4-ü 1 manat, 5-i 1 manat. Mandalin ən aşağı 80 qəpik. Belə 1 manat 50 qəpik, 1 manat. Kartof 80 qəpikdən 1.20-yə qədər. Pomidor 2.50 falan, soğan 50 qəpik, kələm 50 qəpik. Feyxor 1 manat, 1 manat 50 qəpik arasında, alma 1 manat 50 qəpik. Qabıqlı qoz 3 manat, 4 manat, 5 manat arası dəyişir. Kivi 1 manat 50 qəpikdir. Sarımsağın biri 1 manat, ikisi 1 manat. Şabal 8 manat 50 qəpikdən başlayır 12 manata qədər. Yox. Məndən neçəyə idi? Qarğıdan neçəyə idi? 50 qəpik. Hə, belə. Yəni üstünə qiymət olanları, rahat olanları qiymətini paylaşdıq. Qiymət olmayanları da heç şey eləmədik, soruşmadıq çox da. Çünki insanları narahat eləmək istəmirəm.